627 628 sahip torpağın mülkiyetine dair devlet aktarında gösterilen torpağa sahilen faktiki yerleştiği yer JN 384, 383, 382 sayılı torpağın devlet aktarında gösterilen yerden farklı istikamette yerleşir mi? Suallar bunlardan ibaret. Şimdi biz torpağ sahasını çekerek Emel, bu bizim senedeki benim çıkarışımdaki senedeki yerimi ben şu götürebilirim. Onu gösterebilirim. Aynı sualı verdim, aynı cevabı verdim. Ben de şimdi hayiş verdim, ben bir vatandaş şu an. Onu gösterme salahiyetiniz yok. Ha? Gösterme salahiyetiniz yok. Geçen defa siz önce, ben de bir... Mahkeme sağlığı zahirledi size vaziyeti. Ne dedi mahkeme size? Ben dedi ki yani sebeplerini izah eledi mahkeme. Sebebim ben de ona sebebim. İzah eledi mahkeme sebeplerini size. Yok. Dediniz ki biz... Yok. Dedik ki kardatların gösterme biz de göstermediler. Öyle bir sohbet dediniz. Ben de onu karşıladım. Ne dedi? Mahkeme size ne dedi? Mahkeme ben şimdi dedim. Bəs niyə sual vermədiniz? Axı keçən dəfə gələndə eyni sual vermişdiniz. Sual verdi, sual verdi. Hə, nə dedi? Sənəddə olan yer göstərsin. Hə, nə dedi? Məhkəmədə niyə görə çağırdı? Bizim adı nətər varsa, həlinçi bizim sənəddə olan yer göstərsin deyincə. Məhkəmə nə dedi sizə? Aynən. Oldu dedi, heç nə başqa demədi. Yox, bizim səylə bir salahiyyətimiz, elə bir söhbət deyib. Sizi məhkəmə göndərib. Hə. Düzgün laf yox. Eyni cümlələr, keçən dəfəki cümlələri təkrarlamıram. Mən haqq olan cümləri təkrarlayıram. Mən haqq yerdən danışmıram. Bax, mübahisə kimin arasındadır? Bu iki nəfər arasında düzdür. Siz deyirsiniz ki, o məktubda yazılıb ki, bu adamların aklında olan bu kodlar, bunlar ləğv olunsun. Məktubun məktubunda yazılır. Yəni, qarşı tərəf onu tələb edir məhkəmədən ki, bu adamların bu aklında göstərilən bu kodlar ləğv olunsun. Bak birinci, nəyə əsasən ləğv olunsun? Onu məhkəməyə verir suallar. Yox. Mən sizə verirəm. Çünki məhkəmə o səlahiyyətim mən deyiləm axı. Yox, yox, yox. Mən sualları bir dənə ondan ibarət. Sualların cavablandı. Siz özünə aid olan suallara da cavab verin. Mən ordu gəlmişəm bir torpaq sahəsinin naturada faktiki kartlarında kimin istifadəsindədir onu müəyyən edək. Gedək sizin əlinizdəki hüquq müəyyənləşdirici sənədlərini araşdıra görə üzrə düşür yoxsa torpaq sahəsi başqa yerdə yerləşir. Biz heç nə istəmirik. Bizim istədiyimiz nədir? Bax bizə sübut məhkəmə deyir ki, sizdəki yəni məhkəmə yox. Yəni qarşı tərəf iddia edir ki, bunlarda sənəd saxtadır və bunlar ləğv olunsun. Düzdürmü? Mən də deyirəm ki, qardaş, bax bu məndəki sənədin kodunu vur. Bax media burada, qonşular burada, bu boyda cəmaat burada. Vursun, qardaş, əyərləri bazada çıxmalıdır. Əgər bu saxta sənəddirsə, dedikdə keçən dəfə də eyni suallar verdiniz, eyni cavablar verdiniz. Siz çox şey deyə bilərsiniz. Mən vətəndaşam, mən sizdən tələb edirəm. Mən dedim ki, bizim hüquqlarımız bunlardır. Yəni bunlardan əlavə bizdən heç nə tələb eləməyin. Bizim ekspertizamızın gəlmə səbəbimiz budur. Hə, səbəb nədir? Torpaq sahəsindən baxış keçirdik. Naturaldakı faktiki istifadə koordinatlarını quraq. Kimin istifadəsindədir qeyd eləyək. Sizin hüquq müəyyənləşdirici sənədlərlə araşdıraraq görək. Sizin torpaqlar həqiqətən burada mı yerləşir? Harda yerləşir? Qarşı tərəfin iddiası doğrudurmu, doğru deyil? Baxdım, torpaq sahəsini ölçü işləri aparmaq lazımdır. Sizin koordinatlara əsasən yox, faktiki vəziyyətinə uyğun əsasən. Koordinatlara əsasən onu da mən görəcəm. Nəyə əsasən siz onu faktiki əsas kimi götürmürsünüz? Bizə onu deyir zahir. Faktiki əsas kimi götürməmişik, torpaq sahəsinin koordinatlarını vurmağa gəldim. Deyirəm də, ala torpaq sahəsini. Bu, sənədindəki sənədlərlə araşdırılacaq. Faktiki vəziyyəti çəkməsəm, sənin sənədindəki koordinatların əsasını nətə araşdıracaqsın? Nəyə nəzərdə tutursun? Və koordinatları hansı sənədə əsasən özündən vurmayacaq? Faktiki koordinatları GPS vasitəsilə koordinatları götürəcəm. Bildim, o həmin koordinatları nəyə əsasən siz onu ölçürsünüz? Hansı ağzında baxın? Hansı sənəddə, hansı sənəddə? Birinci faktiki ölçürlər ki, sənədə əsasən araşdıra bilərik. Faktikini ölçməsən, sənədə əsasən nətə araşdıra bilərsən? Bax, mən sizə bir tənə söz deyəm. Yox, sən mən sualımı cavab ver, sonra keçərsən öz sualıma. Mən də deyirəm, faktiki çəkməsən, hüquq müəyyənləşdirici sənədə əsasən, torpaq burada yerləşir, yerləşmir, necə müəyyən edə bilərəm? Sənədə əsasən. Sualı tam başa düşdün? Mən düşdüm. Faktiki torpaq sahəsini çəkməsən, səni elə bir görməsən, necə müəyyən edə bilərəm ki, bu doğrudan da sənsən? Baxın, mən səni görməmiş nətən müəyyən edeyim? Torpaq sahəsini koordinatlarını vurmasam, necə müəyyən edeyim ki, sənin sənədə uyğunu yoxsa yox? Mən gedirəm notarisə bu saat. Deyirəm mənəm, yaz da verir, bir şəxsiyyət vəsiqəni verir. Çünki o sənəddir. Mən sənə onu post olunur. Sənə də görür, sənədir görür. Hədə mən deyirəm. Torpağı bir baxaq. Bu sənəd budur biz. Bu da torpaq. Deyirəm görür. Ayşıq, o icazə ver, torpağı çək. Buyur. Çək, çək. O bəhanə axtırır ki, qoyma. Çək. Gəl, çək. Çək.
kurdum. Mende olan senedin de kardinatlarım. Vurmuyor. Vurmayacaksanız ben niye geri geldim? Biz de niye talebilemedik? Mahkemeye deyin ki, biz onun salahiyetleri çatmıyor. Kimin salahiyetleri? Benim salahiyetlerim çatmıyor. Ben başıma zamdakin devlet reisinin verdiği kardinatlarla... Onda mahkemenin de parmağı olurdu ki bu... Sual verersin mahkemeye. Hansı mahkeme? Hansı mahkemeden danışırsın? Proses giden mahkeme. Proses giden mahkemede üç düzgün görürsen bizim üstüne iyi neydi? Onu sen hala bilmezsin, o düzgün. Ya ben... O neticesi mühen olduğundan sonra bileceksin. Ya sen razı kalarsan ya da neticesi belli olur demedim. Neticesi ne vaxt belli olacak? Mahkemeye sual vermeyi lazım. Bu saat gördüğün iş sahte işte. Kimse etibarının nümayəndəsisiniz? Mən göstər etibarla məni. Kimin etibarının nümayəndəsisiniz? Göstər evə. Hansı-hansınınkidir? Etibarla işe aidsiniz. Sual vermə. İşe aidsən. Aidəm. Etibarının nümayəndəsisən, sən göstər sənədi. Bu torpağın da etibar nümayəndəsini göstər mənə. Sənədi göstər. Sən də sənədi göstər. Sən iş materialında sənin adın yoxdursa, mən səni müəyyən eləmək üçün etibarlı nümayəndəsisənsə kiminsə göstər onu. Buranınki də göstər. Burada danışma da, zəhmət olmasa. Qoy da tərəflər burada danışsın. Qoy onlar desinlər sualları. Onların da yoxdur deyirəm. Bax bu mübahisəli torpaq sahəsinin dedim də qarşı tərəfdə yox cavab vermədi. Tərəflərin sualları var, onlar cavab verir. Siz kənd əhaliniyə niyə bu qədər aqressiv cavab verirsiniz? Çok agresif cevap verirsiniz. Sualları okudum. Suallarınızı cevap veririm. Başka neyse. Hak adalet odur. Torpaq sahəsini bir naturada çekek. Torpaq sahəsini naturada çekek. Kaçıncı sayılıdan. Gösterdi çıxarışda olan yerine. Dedi ki, ispade edildi. Ekti, işte apardı başkadı. Onun senedi var. Saxta senedi niye tesir edilsin? Ben təsdiq eləmirəm. Sizin fikir məhkəmədən o da bizə verən sənədlərə əsasən. 4 gün necə vurmalı? Onlara təsdiq eləmə. Bizi də göstər. Bizim yerimiz budur. Sonra vurdu da 4 gün. Bir çox sənə aydın çatır. Keçən dəfə sən bu sözü işlədirsən. 2 ildir. İndi də bu kəlməni işlət. Xeyir olar. Mən bir vətəndaş olanda ağarbaz. Mən əlimdə çıxarış ona alıb. Çıxarışdığı kodu sən vurmursan. Ya burada aydın olmayanlar var ki, mən deyirəm ki, mənim səlahiyyətlərim çatmır o koordinatları naturaya köçürməyə. Çatmırsan nə üçün gəlmirsən onda? Məhkəmə məktub bizə yollanmalı. O səbəbdən gəlmişəm. Bizim haqqımız var da məhkəmədə. Bizim haqqımız da çatır. Bizim dedik ki, bizim sənəddə onun yer demişəm. 2 ildə demişəm. Neçə ildə demişəm. Onda biz də tələb eləyirik ki, bizim yerimiz var. Bu göstər. Biz üstünə tələb eləyə bilərsiniz. Onu köçürtəni mən deyiləm. Məsələ ordadır. Tələb eləyirsən, o sənin haqqındır. Torpaq sahəsinin koordinatlarını tələb eləyirsən göstərilməsi. Onu naturaya köçürtən mən deyiləm. Karşı taraf deyirler ki bir piçet olur. Bak bir piçet de bu. İki piçet devlet destek alan senedir. Ulan aktar bir piçet olur. Destek alamayır. Neyim ya çeker torpağa başlayalım. Çek. Bu mehkeme araştırması. Kardinat göstermeliği yok. Mehkeme koyduğu sağlık cevabı. Vatandaş şey talep elem alar. Bizim Azerbaycan vatandaştır. Bizim üzüm haklar var. Hak talep elerim. Neçe illerdir. Kardeş bu mehkeme devlet işçisi verip, derdi sana. Eksperti, mehkeme işçisi diyor. Ben diyorum ki, göster de birinci benim senede olan yer. O senede, niye göre ben çağırıp burada? O senede reistir göstermeldi sana. Ha, gösterip ben onun için ekli. Ekli olan yok da gelin behane getirin. Koordinatları çek, bizim sorularımıza cevap ver. İşçi senin tarafı. Ne diyor? Ben diyorum ki mani sizin mani olan, olan yoktu diyor. Sen diyorsan ki icazı vermiyorum çekmeye. Ne tar eliye? Onun tarafı diyor ki ben yerimi gösterdim. Çekey de yani. Çekeyim. Aydadaş. Ben size yok demirəm. Çek. Sizin senedimizde çek. Yok sizin senedinden benim silahım yok. Sizin yer vardı, oranın yer vardı. Yani koordinatları getir deyip size. Sonra da neylesin? Burası sizinki değil desin. Ben size bir daha tekrar ediyorum. Bu kusara gelenden sonra senetler değiştirilip. Kusara gelenden sonra. Bazı da bu adamların yeri buradadır. Bazı da bir daha tekrar ediyorum. İlkin senetler bazı da. Bu torpaq sahələri bu kişilərin. İndi o araşdırma nəticəsində məlum olacaq. İndi çəksiz bir daha bəhanə gətirməklə ki, bizə mane o, bizi təhqir elə sözlər demək elə. Biz də yaşlı mədəni adamlarıq. Nə demək ki təhqir edirəm, nə demək ki mane olmaq. Sadəcə olaraq onlar təklif edir bu sözləri. Keçən dəfə siz o kişilər təklif edir ki, bizim yerimizi göstər, bura kimi gəlmişsiniz. Bax, bu sənəddir. Bizim yerimizi göstereyim. Ben senin yerinin koordinatlarını gösteremem kardeş. O salahiyetler bende değil. Gösterebilmiyorsunuz.
Çünkü sərfəli deyil size. Biz məhkəmə niyə çağırıyoruz? Məhkəmə bizə başı yönləndirir ki, gedin torpaq sahəsinə baxış keçirin, yerində koordinatları var. Çağırmasan da üzləyir, eləsin deyil. Biz niyə çağırıyoruz? Onda bizim əlinə. Yer əlindən şikayət gəldim. Özünüzü təqdim edin. Qafar o Qafar, Məhəmməd oğlu. Qusar rayonu Aşağılıya kənd sakini. Üzərinə neçə illərdə də biz bugündəyik. Git, gel, git. Neçə müddətdir bu vəziyyətdəsiz? Baş iki, iki ilə yaxındır. Çəkəkdə yerində qardaş. İki ilə yaxındır, qonşu öz yerində sənədli, rəsmi sənədə olan. Taxıl okeydir. Taxıl bişirib apavurdular. İndi biz də istəyirik ki, biz də istəyirik ki, bizim çıxarışdakı sənəddəki yerin koordinatları vursunlar. Göstərdirsə... Torpaq sahəsini hal-hazırda kim istifadə edir? Göstərmir. Kararı olmadan mənim istifadə etdiyim torpağa heç kimin girməyə ixtiyarı yoxdur. Mən də bu sənədləri görəyim. O da o sənədlərə görə istifadə. Mən çıxarışla, çıxarışla. Göstərək o sənədlə göstərib istifadə edirəm. Həkimi kim biçib, qardaş? Mən ikmişəm. Biçini kim biçib? Biçib, oxuruyub də nəxalla. Sən biçdiyin yeri, başqa yerləri necə? Mən ekdiyin oğruludur. Başqa yerləri necə? Tək sən, burada bütün hamısı sən əkirsən, yoxsa başqa adamlar da ki? Ki siz vətəndaşı sorğu suala tutursunuz. Sual verməsəm torpağın koordinatları nə təvə? Bax siz bu saat sən vətəndaşı buranı bütünlüklə əkirsən, yoxsa hansısa hissəsini əkirsən? Siz burada heç kim. Qardaşım sən mən sual verməsəm. Bir də gəlsə onlar sual verəm. Siz koordinatı ölçənsiz, siz sakinlərə axı suallara cavab vermirsiniz. Axı siz niyə sual verirsiniz onlara? Kim deyir mən sual verəcəyəm? Siz dediniz ki bizim suallara cavablandırmağa haqqımız yoxdur. Siz indiniz ki məhkəmə cavab verməlidir onlara. Hansı cüm sözü ola? İndi bu saat məhkəmə. Bu insanların, bu sakinlərin bir fikrinə, sualına cavab verən tapılacaq. Siz prosesin gedişatını bilirsiniz nə halda? Niyə bilmirik? Mən vətəndaşdan istifadə etdiyi torpaq sahəsini soruşmalıyam, sonra onun koordinatını vurmalıyam. Vətəndaş oranı göstərsə oranı, buranı göstərsə buranı. O səbəbdən sualı verirəm. Sualı verməsəm hansı torpaq olduğunu necə müəyyən edim? Siz hala istifadə edirsiniz, ay müəllim? Kimin adıdır? Kimin adı var burada? O proseslərdə məhkəmədə müəyyən olur. Meyvədin atandı, sən qaynından ötürü gəlmişsən. Meyvədin atandı. Ay qardaşım. Bir dəqiqə də sizə sual verim. Rester xidmətində biz sənədləri apardılar şikayətçilər. Və bu sənədlərə dedilər ki, tam doğru sənədlər sizdədir. Bəs bu necə olur? Əlimizdə sübutlar da var ona qərar. Məhkəmə qərarı. Doğrudur, səhvdir. Nə formadadırsa, məhkəmə prosesidir. Yəni, məhkəmə işləyir. Biz də onun üçün məhkəmə qərarı. Rester xidməti bildirirsə, siz ona əsaslanmalısınız. Məhkəmə göndərməsi şeyin orqan mənim məhkəmədir. Mən də cavabımı məhkəməyə verirəm. Yox, ona aidiyyəti orqan bildirir ki, bu sənədlər doğrudur, tam doğrudur. Onu məhkəmə müəyyən edəcək. Yox, məhkəmədə nəyəsə əsasları müəyyən edir. Bəli, də materiallar, materiallar cəlb olunacaq məhkəməyə, onu özü müəyyən edəcək. Orada hakimlər müəyyən edəcək. Sənədlər... Yəni, başqa qərar olsa, orada belə bir məhkəmə cavabı verir. Yox, yox. Mən o cavaba uyğun nəsə sual verdim. Deyirəm ki, cavabı məhkəmə verir. Yox, bizdə görüntülər var. Göstərə bilərik. Heç kim də heç nə deyə bilməz bu barədə. Mən də mənim üzərimə düşən suallara cavabı məhkəməyə verəcəm. Axırda qiymətləndirmə məhkəmə tərəfindən olacaq. Bu qədər işin nəyə qəlizləşdirməyə ehtiyac var ki, hər bir halda ki, fakt var ortada ki, bu torpaqlar bu qanun vericilik bunu tələb edir ona görə. Qanunvericilik yerində gedib torpaq sahəsinə baxış keçirmək lazımdır. Vətəndaşları bu qədər süründürmək, bu qədər günün altında saxlamaq bunu tələb edir. Gəlmişik burada. Torpaq sahəsinə. Keçən dəfə də gəlmişdiniz də görüşdünüz. İcazə verin. Mən sizdən danışıram. Ayıb görür işimiz gedəndən başa. Siz kimsiniz? Mən də işçiyəm, darayıcıyam. Maşında oturun işçi görün də. İşimiz yaxşı. Ya belə də uzaq. Ana sən suallara gəlib söyləyəcəksən. Hər hansı bir şey. Mən sənə torpaq istifadə edirəm. 24
Mal hazırda da istifade edebilirsiniz. Bir dakika, size göster. Sen göster. Benim biraz zahmet olmasa. Göster, göster. Biz size hizmetini getirdik. Bu vatandaşların sahiplerini gösterdik burada. Eğer görüntüler de sizi gösterebilir yani maramlıysa. Orada bildirdiler ki torpağlar tam olarak doğrudur. Yani senedler doğrudur, bu vatandaşlara mahsustur. Saktalık yok. Sizin senedleriniz haradan gelir? Bilmiyorum, ne şeyle deyiblerse. Ama bak bu senedler burada iki tane var. Bir dakika. İki senedler de. Burada iki tane varyant var. Ya hem de resmi hizmeti yalan danışır ya da siz sahte senet çıkartmışsınız. Biz sahte senet çıkartmışız. Ha, orada olar yalan. Bize sahte 99. ilin şeyine verirler bu şey. Bur yazsın ben diyeyim. 96. ilden beri. 96. ilde bu kadar olar fermetör tesarifat kimi istifade edirdi. 99. ilde bize devlet akları geldi. Kupyalardı bizim şey var, ajinalı var. O vaktan 96. ilden beri istifade edildi. Bir sahipler bunlar hansı? Sefer Rızaki. Ben hiç maraklanmamışsınız ki bazı kimin adına yok. Biz onda bilmişik ki, bunlar söz söhbət yarandı ki, biz çıxarış eləmişik, o torpaq bizimdir, orada bunların torpaqları yoxdur. Yox, ben indi siyasi, bir dəyəm, ben axı sizə indi fakt söylədim ki, rejissor xidmətində nə bildirlər? Rejissor xidmətində nə deyə bilərsən, mən bilmirəm, mən olmamışam. Ol, indi biz sizə görüntüləri göstərə bilərik, telefonu sorur. Belə bir sual çıxır, ki, bəs əgər bu torpaqlar bunlarınsa, bizim 15 hektar torpağımız hani? Aktarında harada söylüyor. Bu harada. Buradan sonra, birazdan sonra kardeşler vursun, benim kardeşim vursun. Biz oraya gideceğiz. O hansı ki bu vakte kimin bunları ifadesinde olan torpaqlar. İndi de Zahir, Yonca ekip bunların sattıkları torpaqlarda, kaldıkları torpaqlar hamısı sizi görüyor. Siz bu saatten ne baktınız? 99 yıl. Yok bu kopyaları çıkartmışız. Yergin orijinallar yok da. Var ne şu? Onu niye geldi? Orijinal olmayan kopyalardan çıkarttılar. Yok, onu soruşturdum. Sadece bunun arzında olmağı şüphe, biraz şüpheli geldi ona göre. Bir götüreceğim mi oraya? Şey gelirdi. Onu da sizin senetlere esasen resmen fikrati yermektaşları yalan danışırdı. Yalan danışmıyor. Ne zaman olur yalan danışmıyor? Onlar böyle değil, siz böyle değil. İki senetlerde mükayese eləmək lazımdı yalnız. Orada bir... Orada resmen hükmet. Orada biz bu... Buradan sonra çıkıp birbaşa gelebilirim ki orada. Spor yanı... Burada haradasa texniki səhv var. Texniki... Sen, ne de texniki səhv olabilir? Rəqəmle, kodla olur her şey. Bu oyuncaq da səhv olsun. Mən şey çəkmişəm layihə. Gəlin gedək rejissor xidmətinə orada müqayisə edək. Mən sonra gedirəm. Sənədlərimiz hər iki tərəfin sənədləri müqayisə olunsun. Gedirik ora. Siz sənədlərinizi götürün. Razısınız? Orada gedirik. Gedəcəyik, gedirik. Yoxsa gedirik. Yoxsa onda. Mən sonra orada gedirik. Buradan sonra halbuki bunlar indi istifadəsində olan torpaqları da gedəcək, bunların bağlarını da baxacaqsınız, yoncalarını da baxacaqsınız. Ondan sonra gedək. Nə dəxli var? Cəmiyyətin 100 hektar torpağı ola bilər. Söhbət buradan gedir. Bu sənədsiz, bu əgər bu bunun ixtiyarı yoxdur. Yaxşı, bəli, bir dəqiqə. Bu məsələ belə bir nöqtə qoyaq. Buradakı işdən sonra biz gedirik resmi xidmətə. Görürsən, sən nə deyirsən? Görürsən? Buyurun. Görürsən? Buyurun. Bəs o nə ixtiyarı başqa özgə torpağı satıb? Kim özgə torpağı? Dev Qafar. Onun bizim bu məsələ nə də xəbər? Biz adət yox. Sahəni satmışam, hələ deyirəm. Bax, xahiş edirəm məndə. Sənədə olan yer siz zəfəliyib. Siz pul verip başkalarına aldı da başka yer çıkartın. Ben sonra biz yakin. Ne şeyim ben böhtan atmışam. Atmışam bana. Ben bu günden sen polisin kokularını vermek istiyordum. Vermedim. Siz yalanlar danışın polise. Siz dedi ki polise ben ekmiştim. Siz yani burada bu kadar cemaatin yanında. Siz ekeyim bu. Yani böhtan atıyorsan ki biz polise pul vermişiz. Siz ekeyim. Pul vermişik. Suala cevap verdi. Siz ekeyim. Ya siz başkasının takılını niye götürmüşsünüz? Ha son niye uğradı? Siz ekmişti burası. Ne ihtiyarı var ki? Mən hiç farkında olan torpağa. Biz əkəndə niyə gəldik? O gecə ilə özgə o qonşu kənddən traktor götürdü. Bitənə qədər, yəni yetişənə qədər xəbəriniz olmadı. Axırda gəldi. Niyə olmadı? Gözlədiniz bitsin gəlib götürəsiz. Yox, o mən toxumun üstündən şeydir, toxum səbir. Mən bu sənədə görə əsasən ekmişdir. Toxumun üstündən toxum sevib gecənin. Siz indi bu məsələdən sonra biz gediriz əsr xidmətinə. Gedirik. Almışam, şərəfsiz.
Komşu sahne. Azerbaycanca danışıyor. Sana lazım değil. Açın gidin. Biz medya olarak ışıklandırmak, şikayetçilerin şikayetini ışıklandırmak bizim borcumuzdur. Yarısından ben mütehel ettiler. Şeyden ben... Bu olas vurgun. Sonra ben şu dediler ki mehkemeden erlik sakla. Bunu öz başınızla, öz başına ekipler sağ hani. Yakın bakımdan gelip eventine şey halal yedi kullanmıştım. Bu uşağının kensibetinden kent spravkası var. Bu yerini ekilip tohum atıp diye spravkası da var. Kitabada da vurulup bir kere biçim aparırlar. Ağrıyıb lan taxılan. Ha, taxılan vurur. Bəs boyla bağlı hüquq mühafizə orqanlarına siz müraciət eləmisiniz? 102-də müraciət etmişik. Prokuratoriyaya. Nə deyiblər sizə? İş məhkəmədədir. İş məhkəmə qurtarsın, son araşdıraraq. Zahmet çekmişim, 20 yıldır kadar bağ salmışım orada. Biraz ucadan danışın da. Bağ salmışım. Şimdi mektuplarla vasıtasıyla gelipler, gelip gösterirler. Burada gelimi yok, kodum düşüp buraya. Şimdi senet ben diyor, gelimi de alabilmirim. Senette olan yerimi. Orada da bağ salmışlar, senetsiz. Bu 20 yıl çektiğim zahmet. Hareket ne terör olacak, hareket edecek. Buna cevap veren adam yok. Talep edemiyoruz ki size cevap versin. Talep kimden talep edeyim? Yani benim kodum, 27 torpağımdır ki buradan gösterirler bana. Ama immino göstermiyor. Yani çok haksızlıklar başlıyor. Haksızlıklar belli de. Ben 20 yıl oraya bağ salmışım diye iki teşeyde kalmışım ki bağım var, senedim yoktu. Senedim var, torpağım yoktu. Almışım ben bu vaziyette. Sakin sakinim. Aşağıdayken sakinim. Bu devlet verilen ağaç benim dedi, 22 ildi. Ben yerim dedi orada. Bacağım da kardeş bunlarla. Bilmiyorum neydi. Şimdi bir hektar 30 yerim var burada. Şimdi fikirleşemiyorum. Cavan değil, yaşlı adamım. Bir hektara göre vurup adamı öldürüp türmelerde yatmak istemiyorum. Kardeş, ben talebine oldu ki, bak bu devlet orijinal aktı. Aktımda olan yerimi göstersinler bana. İndi 20 il, 22 il ne ektiler, ne biçtiler, hoş halalları olsun, dinlemedim. Dinlendim ve birinci bu işin üstüne düşen ben olmayacağım. Ne şahit olup, ne kafar olup, 2 il ben düşmüşüm. Ahırda prokuror bana dedi ki, bana tek sendi, senlik de bacarmazsan de. Doğrudan hakikaten o vaktlar, pis vaktlar, içimi boş idi. Dedi, neçe gün gücün çatardı yoksa gelip gitmedi, bir defa gidiyor. Senlik deyildi, bacarmazsan deyildi. O vakti cira hakimiyeti başka adam idi. Yani olan olup geçti. Benim aklımda olan yerimi göstersin, talep eden odur. Sizce bu haksızlıkların başında kim durur? Kim durabilir? Ben durabilirim ki. Memurlar durardı, kim durabilir? Yukarıda oturan memurlar. Demeli bize 2000 yılda Farşı'yı veren senetler verdi. Biz onu bilmemiştik. 2006'da ekin sahaları yukarıda olan ekin sahaları satmalı oldu. Ona göre o yarası yerlerde de çınlılı yerler olup satmalı oldu. Bizim hiç hayalıma da gelmezdi ki bizim ki buranın bazıdan gelen senetler gelecekler. 2006'da haber tutmuşum. Gitmişim torpağı şöbe yapmış. Orada bir adam bana deyip ki beş. İş belədir. Yəni ki, düşək prokuratoraya, məhkəməyə verək, ondan torpaqları alaq. Bu da mənim yeznəmdir. Ömər mənim bacımın əridir. Baş qoşmadı, qaldı beni. İndi özləri veriblər məni. Yəni, məni yox, kimləri isə veriblər şeyə, məhkəməyə. Məhkəmədə mənə 14-15 məktub gəlir. Mən məcburən gəlmişəm, gedirəm o işi. Məktublar
Niye göre geliyor? Ona göre torpağım burada, ona göre geliyor da. Bu torpağımı kaçtan tanı getirdi.